Salam, bu gün sizə 7-ci sinif biologiya iş dəftərindən 6.3 su və quru ekosistemlərində qida şəbəkələri mövzusunun çalışmalarının izahını verəcəm. Birinci sualla başlayaq. Doğru ifadələri true, səhv ifadələri isə x ilə işarə ilə qeyd et. Su ekosisteminin dip hissəsində oksigen az olur. Bəli, bu doğru variantdır. Suyun dip hissəsində oksigen az olur. Meşə ekosisteminin bütün yarıslarında mühit şəraiti eyni olur. Xeyr, bu yanlış variantdır. X ilə ifadə edək. Göllər şirin su ekosisteminə aiddir. Aha, doğru variantdır. Eniyarpaqlı meşədə üst yarısı əsasən ağaclar, orta yarısı kollar, aşağı yarısı isə otlar tutur. Bəli, bu da doğru variantdır. Deməli, yanlış olan sadəcə ikinci ifadəmizdir. Şəkildəki ekosistemləri qruplaşdır. A variantı su ekosistemləri, B-də isə quru ekosistemləri olaraq qruplaşdırmalıyıq. Baxaq, su ekosistemlərinə aiddir Göygöl. Göygöl yazaq. Göygöl. Aha, qısaca yazaq. Daha sonra Mingəçevir su anbarı su ekosisteminə aiddir. Daha sonra Kürçayda su ekosistemidir. Daha sonra Xəzər dənizi su ekosistemidir. Daha sonra Şimal Buzlu Okeanı. Bunlar su ekosistemidir. Yerdə qalanlar hansılardır? Quru ekosisteminə. Qalır orada səhra quru ekosistemi üçün. Daha sonra savanna quru ekosistemidir. Daha sonra isə Hirkan meşəsi quru ekosisteminə aiddir. 3-ə baxaq nə deyir? Sizin yaşadığınız ərazidə hansı su ekosistemləri var? Bizim yaşadığımız ərazidə çaylar, göllər, su anbarları var. Yazaq çaylar, göllər və s. Çay, göl yazsaz elə kifayətdir. Daha sonra keçək indi 4-cü sualın izahını verməyə. Dördüncü suala baxaq. Meşə ekosisteminə aid qida şəbəkəsinin sxemini nəzərdən keçirərək tapşırıqları yerinə yetir. A variantında nə deyir? Canlılar verilib bizə cədvəldə. Redusent, ilkin konsument, ikinci konsument, produsentlər. Rom rəqəmi ilə işarə eləməliyik və həmin canlıları nümunə göstərməliyik. Redusentlərlə başlayaq. Redusentlər qalıqları minerallaşdırır. Redusentlərə burada aiddir 5 nömrəli ilə göstərənlər. 5 nömrəsi ilə göstərilənlər. Baxın. 5. Aha. Deməli, redusentlərə aid oldu bakteriya və göbələklər. Yazırsınız ki, nümunə canlılara bakteriya və göbələklər. İlkin konsumentlər. İlkin konsumentlər biz bilirik ki, ot bitkiləri ilə qidalananlardır. Baxaq, burada ot bitkilərlə qidalananlar isə 3 nömrə ilə göstərilənlərdir. Nümunə canlı isə göstərsək, geyiki, dovşanı, sıçanı misal göstərə bilərik. Geyik, dovşan, bir də sıçan aiddir. Daha sonra ikinci konsumentlər. İkinci konsumentlərə isə ikinci nömrə ilə göstərilənlərə aid. İkinci dərəcəli konsumentlər birinci dərəcəli konsumentlərlə qidalanır. Yəni heyvanlarla qidalanır. İkinci dərəcəli konsumentlərə isə bayquşu və kərtənkələni misal göstərmək olar. Bayquş və kərtənkələ. Produsentlər. Produsentlər isə biz bilirik ki, qida zəncirinin ilk halqasını təşkil edir və qeyri-üzvü maddədən üzvü maddə yarada bilir. Bura aiddir 4. Baxın, bitkilər göstərilib orada. 4 aiddir. Nümunə də bitki və ağaclardır. Bitki və ağaclar. İndi isə keçək B variantına. Deyir ki, düzgün və yanlış fikirləri işarələrlə qeyd et. Düzgünü true ilə, yanlış fikri isə x işarəsi ilə göstərməliyik. Nə deyir bizə? Detrivor canlı 5 rəqəmi ilə qeyd olunmuşdur. Bəli, düzdür. Çünki 5-də torpaq qatında yaşayan detritlə qidalanan canlılar, məsələn, böcəklər verilib burada. Düzgündür. 3 və 4 rəqəmi ilə herbivor canlılar qeyd olunmuşdur. Herbivor nə deməkdir? Bitki mənşəli qida ilə qidalanan deməkdir. Bu da doğrudur. Çünki 3-də məsələn sıçandır, 4-də dovşandır. Hər ikisi ot yeyəndir. Ot yeyən bitkilər bizdə herbivorlardır. Daha doğrusu ot yeyən canlılar herbivorlardır. Bir rəqəmi ilə qeyd olunmuş canlı omnivordur. Bir rəqəmi ilə qeyd olunmuş canlı omnivor. Bu yanlışdır. Çünki birdə canavardır. Canavar da yırtıcıdır. Yırtıcı əsasən ət yeyir. Yəni karnivor olur. Omnivor isə həm bitki, həm heyvan yeməlidir. Amma canavar yalnız ət yeyir. Yəni odur. Bu da yanlış olacaq. X qoyacaqsınız burada. X. Daha sonra 2 rəqəmi ilə karnivor canlı qeyd olunmuşdur. Karnivor isə o deməkdir ki, yəni ət yeyən. Ət yeyən, yəni heyvan mənşəli qida ilə qidalanan karnivordur. 2-də nə göstərilib bizə? Tülkü. Bəli, tülkü ət yeyir. Yəni karnivor canlıdır. Bu da doğrudur. Yalnız burada 3-cü ifadə yanlış oldu. Aha, keçək indi 5-ci sualın izahını verək.
5-ci suala baxaq. Uyğunluğu müəyyən edin. Suyun dibində yaşayan orqanizmlər, suda fəal üzən orqanizmlər, suyun səthində yaşayan orqanizmlər. Suyun dibində yaşayan orqanizmlər bentosdur. Bentik canlılar adlanır. 1-də oldu C. 2-yə baxaq. Suda fəal üzən orqanizmlər. Suda fəal üzən orqanizmlər isə nektonlardır. 2-də B. 3-ə baxaq. Suyun səthində yaşayan orqanizmlər. Suyun səthində yaşayan orqanizmlər isə planktonlar aiddir. Yəni 1-də C, 2-də B və 3-də A. 6-ya baxaq. Təyin edici açardan istifadə edərək canlıları müəyyənləşdir. Şirin su ekosistemində yaşayır, karnivordur və herbivordur. Bir də nekton orqanizmləri bizdən soruşur. Biz ilk öncə həmin terminlərin nə olduğundan danışaq. Karnivor heyvan mənşəli, yəni ətlə qidalananlardır. Herbivor bitki mənşəli qidalananlardır. Nektonlar isə suda fəal üzən orqanizmlərdir. İndi biz şəklə diqqət yetirək. Şəkildə bizə ilbizdir, anadontadır, kalmardır, kenqurudur, kirpidir verilib. Elə? Aha. Burada deməli karnivor, yəni ətlə qidalanan, heyvanla qidalananlar kirpi və kalmardır. Karnivora yazırıq kirpi və kalmar. Kirpi, bir də kalmar. Aha, herbivor, yəni bitki mənşəli qida ilə qidalananlar isə ilbiz, kenquru və anadontadır. Bitki mənşəli qida ilə qidalananlar ilbiz, kenquru, bir dənə anadontadır. Aha, nekton orqanizmdir. Nekton isə suda fəal üzən deməkdir. Nekton orqanizmə isə burada aiddir kalmar. Biz bilirik ki, kalmar reaktiv hərəkət mexanizmi ilə hərəkət edir. Nekton orqanizmə aid oldu kalmar. Aha, deməli, şirin su ekosistemində yaşayan canlılara biz karnivorlara aid etdik kirpini və kalmarı. Karnivorda oldu heyvan mənşəli, yəni ətlə qidalanan canlılar. Herbivor isə bitki mənşəli qidalar oldu. Bitki mənşəli qida ilə qidalananlardır. Herbivorlara isə ilbizi, kenqurunu və anadontanı misal göstərə bilərik. Bir də nekton orqanizmlərdən danışdıq ki, nekton orqanizmlər suda fəal üzən canlılardır. Biz digər orqanizmlərə baxsaq, heç biri suda fəal üzən canlılar deyil. Burada suda fəal üzən canlılara misal göstərdik kalmarı. Kalmar reaktiv hərəkətlə hərəkət edir. Reaktiv hərəkət nə deməkdir? Suyu püskürdərək itələmə qüvvəsi sayəsində irəli doğru hərəkət etmiş olur. Yəni suda fəal üzən orqanizmə də nekton orqanizmə misal olaraq kalmarı göstərdik. Bugünkü izahımız bura qədər. Kanalıma abunə olmayı, videonu like etməyi unutmayın. Rəylərdə hansı mövzu ilə bağlı videonun gəlməyini istəyirsinizsə qeyd eləyin. Həmin videolar tezliklə kanalda paylaşılacaq. Sağ olun.